Sosial şəbəkələrdə cəbhənin Goranboy istiqamətində Ermənistan ordusunun kəşfiyyat diversiya qrupunun rəhbəri baş leytenant Gurgen Alaverdiyanın tutulmasında iştirak edən hərbiçilərin baş qərargah rəisi general polkovnik Nəcməddin Sadıqovun əmri ilə ordudan qovulması barədə xəbərlər yayılıb. İddialara görə həmin hərbiçilər nizamnaməni pozmaq və orduda qadağan olunmuş smartfonlardan istifadə bəhanələri ilə cəzalandırılıblar. Məlumata görə yerli mətbuat bu iddialarla bağlı Müdafiə Nazirliyinin mətbuat xidmətinə müraciət edib. Müdafiə Nazirliyindən bəyan ediblər ki, həmin hərbiçilərin güya Erməni kəşfiyyatçısını tutduqlarına görə cəzalandırıldıqları haqqında deyilənlər yalandı, uydurmadı. Stat. Bu deyilənlər uydurmadı, ordu rəhbərliyinə qarşı böhtandı. Baş verənlərlə bağlı bunları bəyan edirik ki, bəzi hərbi qulluqçular Azərbaycan ordusunda smartfon tipi telefonlardan istifadənin qadağan olunması barədə müvafiq əmrin tələblərini kobud şəkildə pozublar. Statın sonu. Nazirlik açıqlamasında bildirib ki, həmin hərbi qulluqçular ələ keçirilən erməni kəşfiyyatçının foto və video görüntülərini çəkərək yaxın qohumlarına göndəriblər. Nəticədə görüntülərin sosial şəbəkələrdə yayılmasına şərait yaradıblar. Faktla bağlı aparılan ilkin araşdırmaların nəticəsi olaraq təqsirkar hərbi qulluqçular xidmətdən ehtiyata buraxılıb və toplanan materiallar hüquqi qiymət verilməsi üçün hərbi prokurorluğa göndərilib, deyə Nazirliyin bəyanatında bildirilir.